Türkiyəli iki qütbü ifadə edir. Onun bir əlindən ata yapışmalıdır, bir əlindən ana. Ana uşağın bir əlindən yapışanda o biri əli kimisə axtarır. Bir də hər iki əli boş qalmış, uşaq evlərində böyüyən, valideyn himayəsindən məhrum edilmiş uşaqlar var. Valideyn sevgisini, qayğısını dadmadan, vətənə, bayrağa sevgini kimsəsiz qəlbində yaşadan, torpaqların bütövlüyü uğrunda sağlamlığını qurban verən, uşaq evində böyüyən qazimiz. Allah verdiyev Ramazanın görüntüləri hər kəsi kövrəldib. Uşaq evini ziyarət edən qazimiz göz yaşlarına hakim ola bilməyib. O, mən yaşamışam, bax sizin kimi. Mənim bax sizin kimi belə bacılarım, qardaşlarım olub. Amma 18 yaşına çatandan sonra hamının yolları ayrılır. Çalışın, oxuyun sözlərini deyərək uşaqlarla söhbət ki, müharibədən sonra tərxis edilən əskərin öncə ayaqları və dili tutulub. Hazırda onun post-travmatik stresdən əziyyət çəkdiyi deyilir. Onu da qeyd edək ki, 44 günlük vətən müharibəsinə könüllü olaraq qoşulub.